Tabloların bağı nə baş verir bəs Məhəmməd Əli bəy? Belə deyək də, varidatlarını satmaq, dövlətə olan borclarını ödəmək, o istiqamətdə dediyim kimi Türkiyə yolunda qalıblar, Dubai yolunda qalıblar, iki qardaş gedir, gəlir, bəzi evləri əllərindən alınır. Ya bunların hamısı bir qədər deyək də, bir qədər informasiya Sizin çirkliyi sual, şəraitində yayılan xəbərlərdir. bəli. Sizdə olan məlumatlar nədir? Nə baş verir? Mən bir şey deyim, biz sizi də mən tanıyıram, uzun müddətli jurnalistikadasınız, biz ciddi jurnalistikanın təmsilçiləriyik, biz fakta söhkəməyən nəyisə, fərziyyənlə mən özüm də danışmağı xoşlamıram, kim getdi, gəldi, nə, amma görünənlərdən danışmaq lazımdır ki, bəli, Vasif Talıbov və ailəsinin külli miqdarda bu müddət ərzində varidatları var. Mən hesab edirəm ki, Azərbaycanda bir çox məmurların belə sonluqla nəticənə və məlum olub ki, bunların 30 kilo qızılı, nəvnələri, hamısının vardı. Bunların da var, olmamış olmaz. Və Naxçıvanda fakt budur ki, onların nəzarətində olan Cəmi Qaya, Cilan Holding, o binalar, Cahan boşaldılıbdır, təhvil verilibdir. İndi kimə təhvil verilibdir, deyilibdir, o başqa prosesdə hansı qaydada olur. Amma əmlakın müsadirəsi ümumiyyətlə, əgər onlara aiddirsə, məhkəmə qərarında olur və o elan olunur. Orada gedən proseslər, ondan biz onu yalnız deyə bilərik ki, bu proseslərdə onların əlindən, yəni o mülkiyyətlərindən geri çəkiliblər. İndi dövlət, o gələcək proseslərdə yəqin ki, 5,5 milyardlıq yeyinti var, bunlar araşdırılacaq, bunlar istintaqdan, istintaq nəticəsində bəlkə də orada deyəcəklər, biz kimə vermişik, təqsir dairəsi müəyyənləşəcək, ola bilər o dövlətin xeyrinə də müsadirə oluna bilər. Amma xaricdə getdilər, nəyə satdılar, gəldilər, bunlar mənə elə bir gəlir ki, bunlarla bağlı yalnız ehtimallar və fərziyyələr irəli sürülür. Hələ ki, bir ciddi məlumat yoxdur. Fakt yoxdur istiqamətdə. Amma görünən odur ki, məsələn, mən bir neçə reportajı izlədim. Naxçıvanın hazırlanan reportajı əhali ilə sorğuydu. Baxırdım ki, insanlarda hələ də bir qədər qorxu var. Məsəl üçün, demək, Vasif Talıbovun kəndindən hazırlanan reportajda insanlar bir mənalı şəkildə pislənmir. Mən də o kətdənəm. Mən necə o kətdənəm? Mən ora çox böyük kət deyil. Mənim ana tərəfim ordandır və mən o kətdə keçən dəfə bilmiyənlərə deyək, hansı kənddir? Şəhərlərin Aralıq kəndi. Aralıq kəndi. Mən uşaqlığım orada keçib. Məni hamı tanıyır orada. O gün bir efirdə idim, dedilər ki, o bizim kətçidir. Yəni, o kətdən, bəli, Naxçıvanda, bilirsiniz necədir, bəlkə də o kət, mən orada adamları gördüm ki, heç onlara Vasif Talıbovun hakimiyyəti dönəminin ziyanı dəymişdi, amma ona pis demədilər. Sizcə bu, niyə bu? Bu bir mental xüsusiyyətdən irəli gələn bir şeydir. Təkcə mentaldır. Mən ondan, məncə qorxurlar hələ ki, prosesi rəsam. Yox, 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 qorxu yoxdur. Yox, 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 qorxu yoxdur. Həmin adamlar, məsələn, orada bir oğlan var, mən görürəm, onun özünü, bacısını, gömrükdən kitabını tutmuşlar, o da danışdı. Dedi, mən ona bir kətçi kimi hörmətim var. Belə bir şeydir. Yəni, qorxudan irəli gəlmir. Yıxılana olsa balta məsələsidirmi? Yoxsa balta biraz vurmamaq? Kənd məsələsidir. Yəni, siz onu bir kənd o tərəfdə sorğu eləsəydiniz, yəqin ki, orada biraz başqa fikirlər olardı. Mən hesab edirəm ki, orada danışanların his də hamısı çox adam elə bir şey var. Yəni, heç də hamısı o dönəmdə xeyir görən, nəsə bir ondan faydalanan adamlar deyildi. Sadəcə olaraq, yəqin ki, yıxılana balta vuran, mental xüsusiyyət, nə bilim, nə buna görə. Amma mən jurnalistəm, mən obyektiv məsələlərə yanaşa bilirəm. Məsələn, mən olub ki, oradan reportaj hazırlamışam, gedən kimi mənim qohumlarımı çağırıblar polis bölməsində ki, gəlmişdi kəndə, onu o veribdi, heç mən verməmişim bu reportajı. 90-cı illərdə media camiyası biraz başqa cür idi, qazetlər tənqidi verirdilər, hətta onların evlərinin şəkilləri çəkib vermişdilər. Elə bilmirsə, mən eləmişim, amma bunu mən eləməmişdim. Yəni, necədir, kənddə o demək deyil ki, hamı məmnundur. Sevinənlər də var, amma bunu yəqin ki, publik olaraq ifadə eləmək istəməyiblər. Doğru. Mən tamaşaçılarımıza müraciət edirəm. Hər biri verişimizi bəyənib paylaşsın lütfən. Şərhlərini yazsın. İnteraktiv sorğumuz var. O sorğuda iştirak etsin. Məhəmməd Əli bəy, siz də dediniz ki, illərdir jurnalistikadasınız, ölkədə baş verən prosesləri izləyirsiniz. Məmurların, eks-məmurların taleyi ilə bağlı hansı gedişat olur, onu da bilirsiniz. O baxımdan təxminləriniz necədir? Talıbovlarla bağlı məsələ, onların taleyi ilə bağlı qərar necə olacaq? Eldar Mahmudov olayına mı bənzəyəcək? Yox, Mövlam Şəliyevə mi? Akif Çevada kimə bənzəyəcək onların taleyi? Talıbovu biraz indi hamı yazır, biz çox da kiçiltməyək. Talıbov Azərbaycan, çağdaş Azərbaycan siyasi tarixində çox böyük, yəni bir çəkisi olan fiqur olubdur. İndi mənfisi ilə müsbəti ilə o başqa şeydir. Tərəzin gözünə qoyanda bəlkə də mənfi müsbəti üstələyir. Amma eyni zamanda onun bu hakim dairələrə çox yaxınlığı var başqa tellərlə. Mən hesab edirəm ki, və biz hələ görməmişik ki, ali siyasi rəhbər səviyyəsində və yaxud da ki,
Azərbaycan rəsmi şəxsləri səviyyəsində Talıbovla bağlı nəsə bir fikir deyirsin? Siz rast gəlibsiniz mi? Mən də rast gəlibsiniz. Hələ ki, bir suskunluqdur. Suskunluqdur, heç nə deyilməyibdir. Yalnız orada baş verən korrupsiya halları və bunun özü də əgər istifasını da biz pərdə arxası desək ki, məcbur olubdur, amma faktı ki, könüllü istifa verib, yerə gedir. Mən hesab edirəm ki, Talıbov və onun ailə üzvləri ilə bağlı yani heç bir proses başlıyor. Yani həbs, nə bilim, nə, belə bir şey olmayacaq. Ola bilər, əmlakları əllərini alınacaq, nə bilim, təhvil verəcəklər, o da qanunlu prosesdir. Orada əgər sənin nəzarətin altında büdcənin tamı qədər mənimsəmədar olubsa, bu da illər uzun davam edibsə, o məsuliyyəti sən daşımalısın. Amma ölkədən getmələri və yaxud da ki... Yox, ölkədən elə figurları axı, kim gedib ki ölkədən? Yəni, Eldar Mahmudov getdi mi və yaxud da ki, digərləri, yəqin ki, Naxçıvanda da qalacaqdır.